Olimpiya mədəniyyəti və təhsil proqramına əsasən Avropa Gənclərin İdman Festivalları əfəsində müxtəlif ölkələrdə məktəblərin iştirakı ilə kütləvi tədbirlər təşkil olunur. Bunlardan birində Minskdəki bir sayılı gimnaziyada keçirilən görüşdə Azərbaycanın idman nümayəndə heyətinin üzvləri iştirak ediblər. İkinci Avropa oyunlarında iştirak edən idmançılarımızın Minsk şəhərindəki bir sayılı gimnaziyaya gəlişi təsadüfi deyildi. Belə ki, bu tədris ocağı ilə Bakının 164 sayılı orta məktəbi arasında dostluq əlaqələri yaradılıb. Ona görə də gimnaziyanın kollektivi azərbaycanlı dostlarla görüşmək arzularını bildirib. Onlar Milli Olimpiya Komitəsi baş katibinin müavini Azər Əliyevi, Azərbaycanın Belarusiyadakı səfiri Lətif Kəndilovu və digər qonaqları duz çörəklə qarşıladılar. Gimnaziyanın direktoru Natalya Buşnaya azərbaycanlı qonaqları salamlayıb tədris ocağı haqqında ətraflı məlumat verdi. Azərbaycanın Belarus Respublikasındakı səfiri Lətif Kəndilov səmimi görüşə görə minnətdarlıq etdi. O, xalqlarımızı birləşdirən dostluq əlaqələrinin qırılmaz olduğunu söylədi. Daha sonra Azərbaycan Milli Olimpiya Komitəsi baş katibinin müavini Azər Əliyev Respublikamızda idmanın inkişafı, atletlərimizin ikinci Avropa oyunlarında qazandıqları nailiyyətlər barədə danışdı. Yarışların yüksək səviyyədə təşkilinə görə Belarusiyalı həmkarlara minnətdarlıq etdi. Mən ilk dəfədir ki, Belarusdayam. İnsanların mehriban münasibəti və qonaqpərvərliyi məndə xoş təəssürat oyatdı. Avropa oyunları yüksək səviyyədə təşkil olunub. İnanıram ki, bu yarışlar yekunlaşdıqdan sonra ölkəniz növbəti beynəlxalq mötəbər turnirləri keçirməyə davam edəcək. Belarus və ümumi təşkilatçılıq haqqında yalnız xoş fikirlər səsləndirə bilərəm. Tədbirdə Belarusiya Milli Olimpiya Komitəsinin vitse-prezidenti, Belarusiya Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının rektoru Sergey Repkin Avropa oyunlarının Bakı və Minsk şəhərlərində keçirilməsini ölkələrimiz arasında dostluğun rəmzi nümunəsi kimi dəyərləndirdi. Daha sonra Avropa oyunlarının çempionları, güləşçilərimiz Hacı Əliyev ilə Mahir Əmraslanov təqdim olundu. Onlar Minsk məktəblərini maraqlandıran suallara cavab verib, peşəkar idmanının bəzi sirlərini izah etdilər. Sonda hər iki tərəf bir-birinə xatirə hədiyələrini təqdim etdi.